Bir neçə gündür ki, millət vəkili Fəzail Ağamalının meyvələrin qiyməti ilə bağlı söylədiyi fikirlər gündəmi zəbt edib. Bilməyənlər üçün qeyd edək ki, deputat verdiyi açıqlamalardan birində belə deyib. Yüksək əmək haqqı alan bir insan kimi etiraf edim ki, mən imkan edib yeni çıxan meyvələrdən ala bilməmişəm. Açıqlamadan sonra deputat məhz bu fikrinə görə cəmiyyətin qəzəbinə tuş gəlib və dedikləri bir mənalı qarşılanmayıb. Necə ala bilmir? Onun aldığı maaşı mən alsa, mən şəhərin yarısını alaram. Xoricdən gəlir, üçün yeyir. Bu meyvəyə pul verər, onun meyvələri yaxşı olar. Bizim meyvələrindən yeməz, kosun meyvəsini yeyəcəksin. O boyda maaşı ola-ola, o meyvəni ala bilmirsə, mən ancaq 300 manat ayda pensiya alıram. Onda mən meyvəni nətər alım. Millət vəkilinin özü isə deyir ki, 4-5 dəfə düşüb ortağa istiqaməti dəyişib, tam sağ başa yerin ki, Fəzail Ağamalı təzə meyvələr edir. Təzə meyvələr sual edir, təzə meyvə demişəm, bəli. Çox bağlıdır, almaq mümkün deyil. Siz ala bilirdim, xeyir, mən də. Mən dahil edəcəm, onu imkan verir. Halbuki heç kiras haqqında mən söz deməmişim. Zəzə kirasın qiymətini demişim ki, 8-10 manata kiras olur, deyək ki, olar. Bu mühtəkillər kəndçidən alıb gəlib, baha qiymətə bazarlarda satılır. Bunun qarşısı alınmalıdır. Biz ələ qamalı təzə meyvə alıb, almayıb. Bunun nə məsələ, nə dəxil var? Necə oldu o? 3000-4000 əmək haqqı alırlar, meyvə ala bilmir. Yəni, elə deyirsə ki, mən ala bilmir. 200 satmır da, yoxudur.